Gəncənin girişində qurulmuş stasionar posta şəhər ərazisinə daxil olmaq istəyən sürücünün koronavirus infeksiyasının daşıyıcısı olduğu aşkarlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatına görə, yoxlama zamanı müəyyən edilib ki, Gəncə ərazisinə daxil olmaq istəyən Yevlax sakini Dursun Babazadəyə COVID-19 testinin pozitiv nəticəsinə görə ev şəraitində müalicə təyin olunub və yaşayış yerini tərk etməməsi barədə xəbərdarlıq edilib. Gəncə şəhər baş polis idarəsinin əməkdaşlarının həyata keçirdikləri tədbirlər nəticəsində şəhər sakini Zaur Cavadovun da yaşadığı ünvanı tərk etməsi və beləliklə COVID-19 virusunun yayılmasına şərait yaratması aşkar edilib. Polis əməkdaşları tibbi prosedurları gözləməklə onu yaşadığı evə göndərib. Hər iki faktla bağlı Gəncə şəhər baş polis idarəsinin İstintaq və Təhqiqat İdarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.